yumurtalıq kistlər haqqında danışacağam. Unutmayın ki, hər yumurtalıq kisti cərrahi əməliyyat tələb etmir. Ümumiyyətlə, aybaşı görən qadınlarda ən çox rast gəlinən kistlər funksional kistlərdir. Yəni, bu kistlər heç bir müalicə tələb etmədən belə sorula bilərlər. Bəs biz nə zaman cərrahi əməliyyat, nə zaman izləmə seçirik? Əgər aşağı malignitə riski olan kist aşkarlanarsa, yəni hər hansı bir 10 sm nazik, kapsulalı, möhtəviyyəti şəffaf olan və yaxud da ki, solid olub, vaskularizasiyası zəif olan kistlərimiz varsa, bu zaman biz izləyə bilirik. Əgər malignizasiya riski yüksək olan kistlərlə rastlaşarıqsa, bunlara böyük ölçülü, sürətlə böyüyən, qalın kapsulalı, kələkötür, nahamar kapsulalı, papilyar çıxıntıları olan, qarışıq strukturlu və zəngin damarlanmaya malik olan kistlər, bunlar daha təhlükəlidirlər və bunlar birbaşa cərrahi müdaxilə tələb edirlər. Xüsusilə həkimlərimizin, radioloqlarımızın kistin təsvirində diqqətli olmalarını tövsiyə edirəm ki, biz gənc yaşda qadınları lazımsız əməliyyatlar etməyək. Sağ olun.